Azərbaycan gəncliyi olaraq hər zaman mübarizə aparmışıq və bundan sonra da apararaq cənab prezidentimizin daxili və xarici siyasətini dəstəkləyəcəyik. Çox sağ olun. Qısa bir şey deyəm. Təqdim edən adı söz deyin. Fuad Rəsul. Bugünkü gündə bu piketin keçirilməsində əsas məqsədimiz Azərbaycan gəncliyi olaraq bu cür uğurlarımızı qəbul etməyən və ümumiyyətlə Azərbaycanımızın bugünkü gündə Dağlıq Qarabağ münaqişəsini və xüsusi olaraq da 1 milyon qaçqını olan ölkənin bu cür problemlərini işıqlandırmaq əvəzinə Azərbaycanımızın bu uğur ərəfəsində olan uğurunu qəbul etməyən qurumlar, dövlət qurumları vardır ki, bugünkü gündə biz də Azərbaycan gəncliyi olaraq buna öz etiraz aksiyamızı keçirdik və öz qatnamələrimizi lazım olan yerlərə verdik. Və biz Azərbaycan gəncliyi olaraq demək istəyirik ki, biz Azərbaycan xalqı, Azərbaycan gəncliyi cənab prezidentimizin arxasındadır və bundan sonra da Azərbaycan gəncliyi Azərbaycanın hər bir uğurunda onun yanında olacaqdır. Üzr istəyirəm, hansı təşkilat? Beynəlxalq münasibətdən araşdırma mərkəzi. Sədr müşaviri Fuad Rəsul. Hansı təşkilatlar işləyir? Sizdən başqa hansı təşkilatlar işləyir? Gənclər təşkilatı, başqa qeydlər, hopçu qarışıqdır. Ümumi planınız nədir? Müxtəlif yerlərdə belə aksiyalar. Bu günləri yaradırdı və Avropa Şurasının, Avropa Parlamentinin, yəni Avropa qurumlarının bugünkü dünən keçirdikləri dinləmə Azərbaycana qarşı olan qərəzin əsas açıq təzahürüdür. Bu insanlar bir daha etiraf etdilər bu hərəkətlərindən ki, erməni lobisindən nə qədər qorxurlar. Erməni lobisinin maliyyəsi ilə işləmək onlar üçün nə qədər şərəf gətirici bir hadisədir. Və biz Azərbaycan gəncliyi olaraq təbii ki, müstəqil ölkəmizin, müstəqil qərarlarının arxasında dayanmağı bacaran bir ölkəyik. Çünki 3 il bundan öncə bunlar eyni hərəkətləri etdilər Avrovizyon qabağı, ancaq bir nəticə görə bilmədilər. Bugün yenidən eyni ilə eyni addımları atmağa çalışırlar. Bugünlərin bunlar xüsusi ittihamlarla cinayət prosesinə cəlb olmuş Leyla Yunusları müdafiə edirlər. Ancaq bugünə kimi 20 ildən artıq evini, eşiğini bıraxmış insanların bir dəfə də olsun hüquqlarla bağlı dinləmə keçirməyiblər. Əgər doğrudan da əziz cənablar, siz...